Salam əzizləyicilər, hər 5-ci gün olduğu kimi bu gün də mən sizə snowboard sürməyi öyrədəcəm. Snowboardda əsasən nəyə fikir vermək lazımdır? Snowboardun hündürlüyü sizin sənə altından burun səviyyənizə qədər olmalıdır ki, sizin boynunuza uyğun gəlsin. Quruluş necə olmalıdır? Fikir vermək lazımdır, sizə necə rahat sürmək. Var da vakit gəlsə, ayaqların uzunları kimdir düz baxır. Onda həm sağla sürə, sağ ayaq üzərində sürə bilərsiniz, sağ ayaq üzərində də. Əgər bir tərəfli öyrənmək istəyirsə, məsələn, sağ ayaq aparan olsun istəyirsinizsə, məsələn, sağ ayağın fikir verin, mən sürə bilirəm deyə artıq və öyrənimi də belə öyrənmişəm. Sağ ayaq biraz qabağa tərəf vurulub, çünki sağ ayaq məndə aparır. Məsləhət olar ki, öyrəndikdə klasik tərzdə sizi də düz götürək. Deməli, bunu necə ayağa geymək lazımdır, başa salıram. Əvvəla bu hissələri düzəldirdik. Bu hissələri. Buradan oturursa arxaya. Arxaya oturduqda, bu hissəni geyindikdən sonra fikir verin, daban təmiz oturmalıdır. Daban təmiz oturduqdan sonra hər ikisini bağlayırıq. İki dərşidim ki, idarə etməniz rahat olsun. Harası keçdiksə, bu bir hərəkət eləmək lazımdır, bir ayaq üzrə. Məsələn, iki ayağınız yerdə olduqda, iki ayaq da birli bağlı olduqda, bu cür qalxa bilərsiniz. Əgər səsin olarsa o cür qalxmaq, bu cür fırlanırıq və bu cür qalxırıq. İki ayaq bağlı olduqda. Hərəkət necə olmalıdır? Bu cür hərəkət edirik, lazımi yerə qədər çatdıqda artıq yenə otururuq, hər ikisini bərkidir, başlayırıq sürməyə. Otururuq, bunların hər ikisini yaxşıca bərkidirik. Bayaq dediyim kimi dabanımız tam oturur, tam sıxırıq. Tam bərkitdikdən sonra ayağa qalxmağa çalışırıq. Bu cür mən qalxa bilmədim. Dönürük, bayaq göstərdiyim kimi qalxırıq. Qalxdıqdan sonra tənzimləyirik üzü enişdən yoxuşa tərəf istiqamətlənirik. Məsəl üçün, qalxmaq istəyiriksə yoxuşa, dizləri verib qabağa tullanırıq. İstiqamətimizi aldıqdan sonra diqqət yetiririk, üzü aşağı durmalıyıq. Əsasən nəyə fikir vermək lazımdır? Tabanımızı yerə sıxaraq, özümüzü arxaya tərəf itəliyirik, hiss eləməliyik özümüzü. Diqqət yetirin, bu taban hissəsinə ağırlığımızı salmalıyıq. Əsas nəyə fikir vermək lazımdır? Biz tarazlığımızı bu taxta üzərində saxladıqda, snowboard üzərində saxladıqda fikir verin, ağırlığımı mən məsəl üçün sol tərəfə dönmək istəyirəmsə, dizlərimi verirəm qabağa, pəncəmizin üzəri ilə tormuzlamırıq. Dizlərimizi veririk qabağa və sol ayağımızı arxaya doğru itəliyirik ki, istiqamətimizi sola götürək. Sırf bu hissələr bizi saxlayır ki, biz lövfəni ayağımızın altından künc hissəsinə qaldıraq, yəni qıraq hissəsinə qaldıraq, döngəni kəsərək sola dönə bilirik. Diqqət yetirin, dizlərimizi qabağa itəliyirik, tormuzluyuruq, qıraq hissəsini snowboardun yerə sürtürük, yerə sıxırıq. Amma bunu sıxırıq pəncə ilə yox, təbii ki, dizi qabağa qatdalamaqla snowboard ayaqqabısı bizi, ayağımızı snowboarda tam olaraq bağlayır. Biz snowboardu bədənimizin bir hissəsi kimi hiss eləməliyik. Elə hiss elədiyimiz halda artıq bizi sürmək, snowboard sürmək çox rahat olacaq. Eyni zamanda nəyə fikir vermək lazımdır? Pavarot döngələrə girəndə biz mütləq şəkildə fikir verməliyik nəyə? Məsəl üçün, sağa dönürüksə, əllərimiz aralı şəkildə arxaya tarazlığımızı yıxaraq, dabanımızı yerə sıxmırıq. Sadəcə tarazlığımızı arxaya doğru itəliyirik və snowboardu bir növ yerə sıxmış kimi edirik.
O şəkildə sağa dönürük. Təbii ki, sol ayağımızı qabağa itələmək şərti ilə. Sola dönmək istəyiriksə, eyni zamanda qabağa baxırıq və dizlərimizi yerə sıxaraq, yerə doğru sıxaraq, tarazlığımızı qabağa itələyərək özümüzü eyni şəkildə snowboardu yerə sıxırıq və sola istiqamət götürürük. Oturdum, bayaq göstərdiyim kimi hər iki ayağımı dişə sıxdım. İndi çalışacağım üzü aşağı gəlməyə. Bu cür gəlmək ayağa qalxmaq mənim çətin ola bilər. Mən fırlanıram və istədiyim kimi sizə qalxıram və başlayıram hərəkətə. Əllərə fikir veririk, bu cür hərəkət olmalıdır, bu cür almalıyız. Deməli, mən o tərəfə getmək istəyirəm və dizlərimi əyirəm qabağa və buram üzü yoxuşa tərəf ki, sürət yığa bilər. Sürət yığdıqdan sonra və mən tarazlığımı saxlayıram və çalışıram kameramana tərəf gedəm. Sonumuzu arxaya ağırlığını salıram ki, tarazlığımı qoruya bilim. Fikir verin, mən necə formuz qoyuram, necə əlləcə baxdım. Bu cür hərəkət edirik. Və bu qədər basan, təbii ki, snowboard sürüx var, yəni hərəkətlər eləmək, fərqli hərəkətlər eləmək asandı. Nəinki, xizəkdə və snowboard və ya xizək təhlükəlidir tiplər üçün və yaxud da ayaq üçün ümumiyyətlə bunu. Növbəti keçişimizdə ətraflı başa salacaq bizə niyə snowboard təhlükəlidir və yaxud niyə xizək təhlükəlidir və hər hansı əyləncə vasitəsi sizin daha təhlükəsiz olar üçün öyrənməkdir. Diqqət yetiririk. Mən artıq kameraları düşürəm, əl eləyirəm, görürsünüz. Və bu cür durram, əllər aralı, tarazlığımı qorumağa saxlayıram. Bazı sola gedirəm, dizlər nahiyəmi salıram qabağa. Güclü geniş var burada. Fikir verin, mən necə dizlərimi qabağa verib inirəm. Və dönmək üçün oturdum arxaya, sorunuza fikir verin, gəldim qabağa. Eyni zamanda fikir verin, formuz verə, daha əsəsiz. Gəlirəm kamerayı tərə, dizlərim qabağa, gəlirəm kamerayı tərə, fikir verin. Və formuz verirəm, sürət bas aldım, biz öyrənirik. Sürət yığmaq sağlamlığımıza zərər verə bilər, hələ ki öyrənirik. Fikir verin, mən o tərəfə, qaqq ol, zigzag çəkərək dostlar, zigzag çəkərək hərəkət edin. Şöyle formuz verə düşürəm. Bugünlük bu qədər. Ümid edirəm sizə bu çəkilişimiz fayda edəcək. Ümid edirəm mən sənə sevərə gedirəm. Bu mənə çox böyük zövq verir sənə sevdəkmək. İnşallah növbəti buraxılışımızda mən sizə xizək sürməyə öyrədəcəm. Hətta mən deyəcəm xizək profesionalam nəinki snowboardda. Yəni, sürə bilirəm, daha rahatdır, yəni qara zolağa çıxaram, qırmızı zolağa çıxaram, mənə çətinlik verməz. Robotda hələ ki, qırmızıda sürürəm ancaq, çünki bədənimizin də, öz sağlamlığımızın da qayğısına qalmaq lazımdır. Bir yerimizi zədələyə bilərik. Məsələtim odur ki, tam öyrənənə qədər bu xalçalardan istifadə edəsiniz, yuxarı qalxasınız. Üzü aşağı gələsiniz, mən dediyim, mən öyrətdiyim, mən qaldığım şeylərə riayət edirsiniz. Tədricən öyrəndikdə, təbii ki, snowboard öyrənmək üçün eniş lazımdır ki, siz yıxıldıqda, təbii ki, çox yıxılarsınız, artı nahiyyəniz ağrıyacaq. Yıxılmağı başa salıb, yıxıldıqda əllərinizi yerə
necə deyim, tam olaraq sıxmayın. Sizə məhz olaraq məsləhətim odur ki, gözlək qardaş ki, çox əziyyət çəkir, hal-hazırda arxa frezerlərini xırlayış. Yıxılarkən çalışın, çox yıxılasınız. İnansın sizə, xizəkdən çox snowboardda yıxılasınız. Deməli, xizəkdə öyrənmək asansı sonrası çətindir. Snowboardda öyrənmək üçün olaraq çətindir, sonrası asansı. Deməli, nəyə başlayacaqsınız sizə? Yıxılarkən bu cür yıxılasınız. Bu hissələrin, dirsəklərin üzərinə düşür ki, burada sizin bədəninizin bir nahiyyəsi də ağrıyacaq tədricən. Amma çalışın bu cür yıxılasınız. Və yıxıldıqda dizləri qaldırın yuxarı. Çünki bunlar yerə ilişdikdə sizin dizlərinizi zədələyə bilər. Əsas da qurumalı olduğumuz yer sizin dizlərimizdir. Ən çox dizlər zədələnir, meyniş zədələnir. Onun üçün biz başqa təşkilişlərdə iş salacaq, hansı çox zədə verir adama. Yəni, insanın zədə nahiyyələrinin rəh yoxsa sunudur. Ümid edirəm, hər şeyi başa sala bildim. Hər hansı bir sualınız varsa, kommentariyalara yazın. Mən sizə tam olaraq şəxsinizin məsləhətlərimi verəcəm. Eyni zamanda sizin videonu dostlarınızla paylaşın ki, onlar da belə yerlərə gəldikdə zədələnmə ehtimalları sıfıra bərabər olsun. Paylaşın, like eləyin, izləyin bizi. Bizim şəxsən bizim kanalın məqsədi sizi, bizim izləyiciləri unikal eləməkdir. Yəni, hər şeyi bacaran olsunlar. İndi ki, elə zamanədir ki, çox şey bacarıqlı olmasın, çox şey bacarmalısın ki, sənə hər yerdə önəm versinlər və hər yerdə dostlarımın içində eyni zamanda təsirə biləsin. Əgər belə birisinizsə, deməli, siz bizi artıq təsirə biləsiniz. Təşəkkür edirəm. İnşallah növbəti görüşlərə də hələlik.